Salam, hər vaxtınız xeyir olsun. Çoxlu istəkləri nəzərə aldım. Bu günləri hazırladığım böreğin reseptini səhifədə də paylaşıram. Əslində videonu tam çəkməmişəm, amma ölçüləri videonun altında qeyd edəcəm. Çəkdiyim storyləri sizin üçün paylaşıram. Qıymanı biraz bişirirəm. Suyu çəkildikdən sonra üzərinə soğanı əlavə edirəm. Soğan biraz bişdikdən sonra xırda-xırda kartof da əlavə edib, qapağı bağlı şəkildə bişirirəm. Xəmri də yoğurmuşam. Xəmri gedən ərzaqları qeyd edəcəm. Bütün ərzaqları qarışdırıb, yumuşaq xəmir yoğururam və qoyuram ki, xəmir mayalansın. İçliyim də artıq hazırdır. İçliyə duz istiot vurmağı unutmayın. İçlik soyduqdan sonra xəmiri iki kündə edirəm. Birinci kündəni alt qata açıram və hazırladığım içliyi xəmirin üzərinə, hər tərəfinə eyni qaydada yayıram. Diqqətli olun ki, ətiniz isti olmasın, ilıq halda olsun, çünki xəmiriniz yaxşı qabarmaz. Digər kündən də açıb üzərinə qoyuram və üzərinə bir yumurtanın sarısı, bir qaşıq duruyaq, bir qaşıq süt qarışdırıb vururam. Mən bunu səhifə üçün çəkmədiyim üçün böreği biraz bəzəksiz hazırladım, amma çoxlu istəklərə görə səhifədə də paylaşıram. Bu qaydada 180 dərəcədə üzəri qızarana qədər bişirdim.